Rusiyada qəzaya uğrayan An-148 təyyarəsinin hər iki qara qutusu tapılıb. İnterfaksın fevralın 12-sində verdiyi məlumata görə səs yazısının olduğu ikinci qutu qəza yerindən 1 kilometr aralıda aşkar edilib. Müəyyən edilib ki, təyyarə göydə partlamayıb və havadaykən yanğın olmayıb. Partlayış təyyarə yerə dəydikdən sonra baş verib. An-148 təyyarəsi fevralın 11-də Moskvadan Orska uçarkən Moskva ətrafındakı Ramensk rayonunda qəzaya düşüb. Nəticədə 65 sərnişin və 6 heyət üzvünün hamısı həlak olub. Qəza təyyarə Domodedovo hava limanına qalxdıqdan 4 dəqiqə sonra baş verib. Saratov hava şirkəti qəzadan sonra An-148 təyyarələrinin istismarını müvəqqəti dayandırıb. Hələlik qəzanın terror aktı yaxud hansısa texniki səbəbdən baş verməsi barədə rəsmi açıqlama yoxdur. İstintaq komitəsi bütün versiyaları araşdırdığını bildirir. Orsk və Orenburqda qəzada həlak olanların xatirəsi anılır. Mərkəzi meydanlar, Orsk hava limanı, kilsələr, məktəblər və digər müəssisələrdə anım mərasimləri keçirilir. Həlak olanlardan biri də azərbaycanlıdır. Onun Yevlax rayon sakini Namiq Qəhrəmanov olduğu bildirilir.